Tariximizin daş yaddaşı olan Qobustan qayaları əksər yaradıcı insanların ilham mənbəyi olub. Kimlər o qayalarda ritmlər ifa etdilər, kimlər kliplər çəkdirdilər. Elə ən gözəl oyun havalarımız da orada yarandı desək, yanılmarıq. Deyəsən, Ramal İsrafilov da müğənnilikdən keçid dövrünü yaşayır. İlk musiqi aləti kimi qayaları seçən Ramalın ifasını siz neçə balla qiymətləndirərdiniz?